Nazirlər Kabineti yanında operativ qərargah Bakı Metropoliteninin sərnişindaşıma fəaliyyətinin 14 sentyabr 2020-ci il səhər saat 06-dan bərpa olunmasını qərara alıb. Bakı Metropoliteni QSC-dən verilən məlumata görə, yeni növ koronavirus pandemiyasının yayılmasının qarşısını almaq və insanların sağlamlıq təhlükəsizliyini təmin etmək məqsədi ilə Azərbaycan Respublikası ərazisində elan edilmiş xüsusi rejimli karantin müddəti başa çatana qədər Bakı Metropoliteninin fəaliyyəti Azərbaycan Respublikası Nazirlər Kabineti yanında operativ qərargaha müvafiq qərarları, tapşırıq və tövsiyələrinə uyğun təmin ediləcək. Qeyd edilənlər əsas götürülərək metropolitendən istifadə edən sərnişinlərin nəzərinə çatdırılır. Bu barədə daha ətraflı məlumatı OXAS saytından əldə edə bilərsiniz.